Hər birinizə Rəbb-in lütfü ilə salamlayıram. Qoy Rəbb-in mərhəməti, sevgisi üzərinizdə olsun. Və bu ərəfələrdə Paskha bayramıdır. Və Paskha bayramının bizim üçün xüsusi önəmi və əhəmiyyəti var. Və biz onu ə, keçirdirik, amma biz bu bayramı Yəhudilər keçirdiyi kimi keçirmirik. Biz biraz fərqli keçiririk bunu. Və Mən bu gün Misirdən çıxış haqqında danışmayacam. Çox bir az bəlkə fikir verəcəyəm buna, amma bizim əsl Paskha quzumuz İsa Məsihdir. Və əslində bu bayram misirlilər üçün dəhşətli bir bayramdır, yəqin ki. O vaxtı misirlilər üçün bu dəhşətli bir bayramdır, ağır bir bayramdır, amma yehudlar üçün azadlıqdır. Bu bayram yehudlar üçün xilas və sevincdir. Misirlər üçün qaranlıq bir vaxt idi. Çünki Misir tarixi, Yahudilər oradan çıxana kimi yəqin ki, heç vaxt belə bir dəhşət görməmişdi. Onların qarşılaşdığı o cəzalar, onlar həyatı boyu onu görməmişdilər. Və Allah onlara o cəzaları göndərərək, onların inandığı allahların əslində necə puç, mənasız, boş olduqlarını Misirlərə o dövrün güclü imperiyasına sübut elədi. Və amma yahudilər üçün bu nur və işıq idi. Yahudilər üçün bu Rəbb-in əlini uzadıb onları xilas etmə anı idi. Çıxış kitabının 3-cü fəsildə 7-ci və 8-ci ayədə yazılıb. <coughs> Çıxış 3-cü fəsil 7 və 8. Ərəb dedi. Həqiqətən, mən Misirdə olan xalqımın əziyyətini gördüm. Nəzarətçilərin əlindən etdikləri fəryadları eşitdim. Və dərdinə nəzarət saldım. Mən onları ona görə gəldim ki, onları misirlilərin əlindən qurtarıb bu ölkədən çıxarıb. Rəbb, burada çox vacib bir Həqiqət deyir. Mən ona görə gəldim ki Rəb Misirə ona görə getdi ki, öz xalqını Misirdən əsarətdən azadlığa çıxarsın. Bu gün Пасxanın bizim üçün əhəmiyyətli olması Rəb İsa Məsihə bağlıdır. Onun yer üzünə gəlməsi ilə bağlı Onun çağırmıxa çəkilməsi ilə bağlıdır. O gəldi ki, bizi xilas etsin. Nicə Allah İsrail xalqını Misirdən çıxardanda həmin sözü deyir: "Mən gəldim ki, xalqımı xilas edim." İsa Məsih də gəldi ki, bütün xalqları əsərlikdən, şeytanın əlindən çıxarsın. İsa Məsih bizim Pasxanın mərkəzidir. İsa Məsi ümumiyyətlə hər şeyin, həyatımızın hər bir hissəsinin mərkəzidir. Mən bunu bəyan edirəm. Amma biz özümüzə bu sualı veririkmi ki, həqiqətən İsa Məsi mənim həyatımın mərkəzidirmi? Hər gün özümü yoxlayıb soruşulmalı: "Bu gün bu saat Mənim həyatımın mərkəzi nədir və ya kimdir? Necə Musa peyğəmbərin dövründə İsrail xalqının, xalqının keçirdiyi Pasxanın mərkəzində quzu dururdu. Eləcə də bu gün bizim keçirdiyimiz Pasxanın mərkəzində İsa Məsih dayanır. İsa Məsihin və e, Pasxanın mərkəzində boyanmış yumurta ya hansısa şirniyyat və yaxud dövşan şəkli dayanmır. Bunlar hamısı sadəcə sonradan uydurulmuş, Pasxanın əsas məqsədini itirmək üçün bütbərəslərin, xüsusən şeytanın istifadə etdiyi simvolikalardır. Xeyr, mərkəzdə Pasxanın mərkəzində çarmıqda olan İsa Məsih dayanır. Başqa şey dayanmır. Pasxanın mərkəzində İsa Məsihin çarmıqda dediyi sözlər dayanır. Onun çarmıqda istifadə etdiyi son sözlər dayanır. Əməslərdim bu gün biraz ona nəzər salaq. Matta müjdəsi Rəşad qardaşın da verəcək 27-ci fəsil. 46-cı ay. Və biz görürük ki, İsa Məsih, mən o prosesə artıq danışmıram. Siz artıq İncil oxuyanda bilirsiz, tarix araşdırmalardan da bilirsiz ki, İsa Məsih çarmıx yolunda, həmin o yolda nə əzablardan keçir. O küçəyə ilə gedir. Mən o küçəni öz gözümla görmüşəm və bu doğrudan da dəhşətdir ki, o boyda küçəyə ilə 70 zoloq çarmıx belində bədəni ə, Şallaqdan parça-parça olunmuş bir şəxsi düşünün və o çarmıxı daşıyaraq həmin bu kəllə yerə deyilən yerə gəlir və orada çarmıxa çəkilir. Heç vaxt çarmıxa çəkən insanı döyməzdilər tarixdə. Amma İsa Məsih döyülmüş. Bu adi döyülmə deyildi. Bu şallağın ucuna sümük və qurğuşun bağlanaraq bədənə vurulan zərbələr idi. Və bu zərbələr onun bədəninin hər yerində yara açmışdı. Və həmin vəziyyətdə o çarmıxa çəkilir. Və təsəvvür edin ətrafında hamı onu söyür, təhqir edir. Və bax biz səhnədə gördüyümüz kimi, şəfa verdiyi, sağaltdığı, doydurduğu insanlar ona edir bunu. Və bu vəziyyətdə o çarmıxa çəkilir. 9-cu saatğa yaxın İsa uca səslə nida irəyi etdi. Eli, eli, lema shavaktan. Bu ey Allahım, Allahım, niyə məni tərk etdin? deməkdir. Tərk olunmaq. Kim həyatında tərk olunmağı yaşayıb? Yəqin ki, çoxumuz hansısa dərəcədə tərk olunmanı yaşamışıq. Ya dostlarımızdan, ya yaxınlarımızdan, ya ailəmiz tərəfindən ölən və ya hut bizi atıb gedən, xəyanət edən və bir çox insanlar görmüşük. Bu çox ağır təcrübədir ətkəsı və ya uzun müddətli tərk edilmələr olsa belə bu çox ağırdır. Bəzən valideynlərin və ya övladların valideynləri tərk etməsi də dəhşət ağırdır. İsa Məsih tərk olundu. Onun dostları onu tərk etdi. Yahud onu 30 gümüşə satdı. Peyter Hamunun qarşısında inkar elədi. Başqa bir yerdə Mart mücəldəsində yazılıb ki, onları tutmaq üçün gələn bir şagird lüt qaçdı. Onu şəfa verdikləri tərk etdi. Onu ailəsi tərk etdi. Ən ağrı isə çarmıxda İsa Məsihin dediyi və yaşadığı tərk edilmək idi. Düşünürəm ki, bu dünyada bəlkə də ən ağır tərk edilmə anı idi. Bundan ağır tərk edilmə olmayıb yəqin. Bu yeganə və qəribə bir möcüzədir. Bu birinci və yeganə ayrılıqdır ki, ata-oğul arasında baş verir. Bu birinci və sonuncu dəfədir ki, İsa Məsi atasına ata kimi deyil, Allah kimi müraciət etdi. Çünki oğul günahı üzərinə götürdü və ata ondan üz döndərdi. Bu sir o qədər dərin və əlçatmazdır ki, bir dəfə Martin Luther, Reformasiyanın banilərindən biri, o tənha bir qalaya çəkilir və uzun müddət orada qalır. Deyir, mən bunu dərk etməyə çalışdım, amma tamamilə başa düşə bilmədim. Bu necə ola bilər? Osa sirli bir şəkildə özü Allah olan oğul atadan ayrıldı. Bu ona görə baş verdi ki, atanın bütün qəzəbi və hiddəti oğulun üzərinə töküldü. Biz Sabbaqun kitabı 1-ci fəsil 13-cü ayədə yazılıb, Allah haqqında belə yazılıb. Sənin gözlərin çox təmizdir. Şəri görən gözün yoxdur. Pis əməllərə dözə bilmirsən. İsa çarmıxda alanda ata ondan üz döndərdi ki, çünki günaha baxa bilməzdi. Hətta bu onun öz doğma oğlu olsa belə. Bax, bu zaman İsa uca səslə bu sözləri söylədi. Ata onu tərk etdi. Çünki yazılıb: "İsa Məsi" Təhsirlərimizə görə ölümə təslim edildi. Müqəddəs yazılara uyğun olaraq Məsih günah günahlarımız üçün öldü. Günahla əlaqəsi olmayan Məsih-i Allah bizim uğrumuza günah qurbanı verdi. Məsih bizim uğrumuzda lənətlənərək Bizi qanunun lənətindən satın aldı. O bədəni çarməxə çəkilərək bizim günahlarımızı öz üzərinə götürdü. Çünki salih olan Məsih salih olmayanlar uğrunda onların günahları üçün bir dəfə əzab çəkdi. O bizi sevdi Və öz oğlunu bizim günahlarımıza görə şəfparə qurbanı olaraq göndərdi. İsa bu İncildən oxuduğu ayələrdir. Mənim öz fikirlərim deyil. Kimsə desək ki, İncildə İsa Məsinin qurbanı vacib deyil, amma bütün İncil bu ayələrdən ibarətdir. İsa Məsi sadəcə günahı daşımadı. O özü günah oldu ki, ona iman edənlərin günahlarına görə əzab çəkməsin. Əksinə, xilas olsunlar. İsa Məsih bununla Atanın müqəddəsliyini, salehliyini, ədalətini və sevgisini göstərdi. Və bizim həyatımızda bu hər şeyi bərgərətdi. Ata oğlu tərk edəndə bu o demək değildi ki, onların təbiəti bir-birindən ayrıldı. Xeyr. O yenə də oğuldur və oğul olaraq qalır. Biz övladlarımızı səhv edəndə, biz onları cəzalandıranda onlar övladlıqdan çıxmır. Onlar həmişə övlad qalır. Eləcə də bizim günah cəzamız oğlun üzərinə gələndə o oğulluğunu itirmədi. O bir müddət səmavi atası ilə münasibəti, ünsiyyəti itirdi. Amma bu elə o qədər çox ağır idi İsa Məsih üçün. O dəhşətli əzab çəkildi. Amma Məsihin sevgisi bizə o qədər böyükdür ki, bu ağır cəzanı üzərinə götürməyə razı oldu. Görün Rəbbin sevgicisi, bizə olan sevgisi nə qədər böyükdür ki, bunları yaşamağı o gözəldir. O əzabları qatlaşmağı gözə aldı ki, çünki onun sevgisi o əzablardan da böyükdür bizə. Bunu dərk etməyə çətindir, amma buna iman etmək lazımdır. Baxın, onsuz da İsa Məsih insan bədəni alıb gəlməsi artıq hansısa miqdar atadan ayrı düşməsi idi. Ayrılması idi. İsa Məsih öz ilahi təbiətini, öz istəyi ilə kənara qoyur və yer üzünə əzab və günah dolu bir yerə gəlir. O bütün üstünlüklərini, imtiyazlarını qoyur, bu bu əzaba qatlaşır. Filiplilər 2-ci fəsil 7-ci ayədə yazılıb. Bu isə Məsih haqqındadır. Lakin özünü heç etdi və qul sürətinə salıb insanlara oxşar oldu. İnsan şəklini alıb özünü aşağı tutdu və ölümə qədər çarmıx üzərində ölümə qədər itaat göstərdi. Hər bir əziyyətə və əzabad dözür, qatlaşır, tərk edilməni canında, qanında, hisslərində yaşayır, tənhalığı dadır. İsa Məsihin çarmıxda dediyi bu sözlər Məzmurdan götürülmə sözləridir. Məzmur 22-nin əvvəlində İsa Məsih o sözü istifadə edir. Eləcə də Məzmurun başqa yerində Peyğəmbərlik İsa Məsihin həyatında icra olunur. Və heç bir peyğəmbərlik mən deyərdim belə dəqiqliklə icra olunmub bəlkədə. Amma bu peyğəmbərlik dəqiqliklə sanki sözbə söz İsa Məsihin həyatında icra olunur. Bu Zəbur 22-də yazılıb. İstədim bu hissələrə fikir verək. İstədim onu sizlər üçün oxuyum. Nə qədər buğa məni dövrəyə salıb Güclü başan buğaları yan yərəmi bürüyüb yırtıcı aslanlar kimi nərə çəkirlər. Məni parçalamaq üçün ağızlarını əçirurlar. Mən su kimi töküldüm. Bütün sümüclərim oynaqlarımdan çıxdı. Köksümdəki ürəyim mum kimi əridi. Çaxtı parçası kimi gücüm qurudu. Dilim damağıma yapışdı. Sən məni torpağa salıb ölüm verdin. Şər insanlar dəstəsi məni dövrəyə aldı. İt sürüsü kimi yan görəmi bürüdülər. Ayaqlarımı, əllərimi dəstilər. Sümüklərimi saya bilərəm. Onlar baxırlar. Gözlərini mənə zəlləyirlər. Aralarında paltarlarımı bölüşdürürlər. Geyimim üçün püsk yatırırlar. Yarəm, uzaq durma. Ey mənim qüdrətlim, dadma, testça. Həyatımı qılınçdan qurtar, canımı itlərin qaynağından qurtar. Məni aslanın ağzından xilas et. Çöl öküzləri məni boynuzlayarkən mənə cavab ver. Və bu İsa Məsih'in çəkişdiklərini tamamilə xarakterizə edir. Və İsa Məsih sarmıqda söylədiyi bundan sonraki axırıncı söz isə Yəhye 19:30-da yazılıb. İsa şarab sirkesini daddı, sonra "Tamam oldu" dedi və başını əyib ruhunu təhşirdi. Tamam oldu. Yunanca teleo yerinə yetdi, həyata keçdi, ödəndi mənasındadır. O ödədi. Bizim günahlarımızın əvəzini ödədi. Allah sadəcə bağışladım deyən və bağışlayan, bağışlanma olan şəxs deyil. Yoxsa Allah ədalətli olmaz. Günahın əvəzi mütləq ödənməlidir. Ya da bizim üçün günahsız bir şəxs bunu ödəməli idi. Biz günahkar olduğumuza görə özümüz üçün ödəyə bilməzdik. Bizim günahımızın nəticəsi ölüm idi. Biz heç ödəmək üçün namizəd belə ola bilməzdik. Yeganə namizəd və ödəyən şəxs İsa Məsihi oldu. O bunu könüllü üzərinə götürdü. Tamam oldu sözünün bir başqa mənası da var. Qalib olmadı. Bir döyüşə girən və ya ağır bir iş üzərinə götürüb həll edən və qalib olan insan axırda deyir: "Tamam, oldu." Bitirdimişdir. Çağrımışda görünməsədə ki, o qalib oldu. Amma biz bilirik ki, o qalib oldu. Çoxlar həmin an sevindilər ki, o öldü. Amma, amma bununla iş bitmədi. O diildə və qalib oldu. Bizim əsl qəhrəmanımız odur. Ölümə qalib gəldi, günaha qalib gəldi, xəstəliyə qalib gəldi, cəhənnəmə qalib gəldi və bizi cəhənnəmin pəncəsindən qurtardı. Bilirsiz, bayaq ayə oxudum sizə, 1 Yahya 4:10. İstədim onu bir də axırı hissəsini oxuyum. O bizi sevdi və öz oğlunu bizim günahlarımıza görə kəfərə qurbanı olaraq göndərdi. Bilirsiniz, kəfərə sözünün tərcüməsi dərin mənası nədir? Təskinlik və sakitləşmə. Atanın bizə qəzəbi söndü. Bizdə əslində bu dünyada heç bir yerdə tapa bilmədiyimiz təskinliyi və sakitliyi əldə etdik. O böyük problemi olan insanın problemini həll edib, onun sonra bağrına basıb sakitlik verən bir şəxs kimidir. Çox vaxt olur ki, həyatımızda insanlar onların kədəri, qəmi, qussəsi, ağrısı olur. Onlar ağlayır. Onlara heç nə lazım deyil. Kimsə yanında olsun, sadəcə onu qucaqlasın. Və o zaman o insan sakitlik tapır. Baxın, Allah bizə bu sakitliyi öz canını qurban verərək verdi. Və bu dünyada bizə hər zaman sakitlik və təsəllilik lazımdır. Və biz bir şeyi əmin ol bilməliyik. İsa Məsi bu təsəlliyi verən yeganə şəxsdir. Onun yanına başqa bir şəxsi qoya bilmərik. Heç qoya bilməyəcəyik də. Elə bir şəxs yoxdur. Yeganə təsəllinlik mənbəyi, ölülərdən dirilmiş olan, ölümə qalib gələn Rəbb İsa Məsihdir. Cənnin indi ayağa qalxaq. Mənim sözüm bu qədər. Minnətdarlıq bildirək Rəbbimizə. Dua edək ki, o bizə həqiqi təsəllini versin.